Var. Yox, əsər alamı yox, nisbətdən gedir söhbət. Yəni, məsələn, bu gün... Yəni, Quranda ayə də var ki, xristianlar, yahudilər və səbiyyilər də... Hal-hazır ki, dönəmdə... Onlar var mı? Yox, artıq... Bir hal ola bilər, O da Allah bilir, var ya, yoxdur, necə? Qardaş yaxşı sual verdi o. Yəni, bu gün elə xristiyan, yahudi ola bilərmi ki, cənnətə girsin, yəni yahudi, xristiyan olaraq da? Bu bir dənə hal ola bilər, o da istisna Allahu ələm, belə bir şey var ya, yoxdur. Yəni, ola bilər ki, doğrudan da bir, belə deyək də, haradasa bir qəbili olar xristiyanlar, onlara ümumiyyətlə İslam çatmıya. Və ola bilər əz qəbilə deməyək, haradasa bir xristiyan yaşayır. Ümumiyyətlə, İslam barədə heç nə eşitməyib. Muhammed sallallahu aleyhi ve sellem adını eşitməyib. Yəni, belə olsa, Allahu ələm, bəlkə də onun, alimlər də deyiblər ki, qiyamət günü o adam imtihan olunacaq. Niyə? Çünki o, əslində, hətta yəni, öz xristiyanlığına sadiq qalsa belə fərz edək ki, mömin xristiyandır. Həqiqi nəsranilik üzərində deyil axı. Hətta o, onu qurtarsın. Ona görə ən azından, əgər doğrudan da belə olsa, qiyamət günü imtihan olunacaq. Ayə var, xristiyanlar mənə cənnət girməsdə, doxsuz mayın. Yox, aydındır, bu ümumi hökmüdür, biz istisnan deyirik. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem Səhih Müslimdə gəlir ki, Yahudi və Nəsranilərdən kim mənim adımı eşidə və mənə iman etməsə, yeri cəhənnəmdədir. İndi o ayı var, onlardan qadınları və onların təsdiqləri sizə halal. O hökmlər qalıb, onlar hamısı qalıb. Hamısı qalıb. Onları axtarıb tapmalıyıq, o sənə tapmalıyıq. O biznes necədir? O elə bil ki, Allah subhanahu wa ta'ala hamısı kafirdir. Yəni, əhli kitab, qeyri-əhli kitab. Hamısı kafirdir. Qiyamət günü hamısının hökmə eynidir. Sadəcə olaraq, o Allah azza və cəllə kitab əhlini, yahudi və xristiyanları kitab əhli olduqlarına görə müşriklərdən ayırıb. Burada da hikmət var. Qardaşlar, yahudilər və xristiyanlar nə qədər kafir olsa da, onları heç vaxt kitab əhli olmayan, məsələn, bugün Çində, Yaponiyada, Koreyada olanlar var, məsələn, onlarla müqayisə edə bilmirsən. Və İslam ona görə onları ayırıb bəzi əhkamlarda. Məsələn, salam. Məsələn, yahudi xristiyan salam versə, salamını ala bilirsən. Yahudi xristiyanın kəsdiyini yeyə bilirsən. Məsələn, Səhih Buxarədə, Ayşə anamızın rəvayət elədiyi hədisdə nəql olunur ki, Ayşə anamız buyurur ki, bəzi sahabələr gəlirlər Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına və deyirlər ki, Mədinənin kənarından bizə məsələ ətlər gəlir, o yemək məsələsi. Və o hədisin şərhində də alimlər deyirlər ki, yəni, böyük ehtimalla orada söhbət yahudilərdən gedir. Çünki Mədinənin kənarında əsasən yahudilər idi. Və sahabələr deyirlər ki, ya Rasulullah, biz bilmirik ki, onlar deməli, Allahın adını zikr ediblər ya, yox. Çünki qurban kəsmədim, zəq qiblə şərt deyil. Amma Allahın adını zikr etmək şərt də axı. Allah Rasulü deyir ki, Bismillah deyib yeyin. Yəni, onları yükləmir. Aydındır, onları yükləmir. Bu barədə geniş dərsim var. Yəni, orada faydalı şeylər zikirləmişəm. Yəni, bu elə bil ki, dinin bizə rahatlığıdır. Bu, Allahın bizə sədəqəsidir. Biz bunu qəbul etməliyik. Və Rasul sallallahu aleyhi və sələm onlara əmirləmir ki, necə Şeyx bin Baz deyir. Deyir, əmirləmir ki, ged araşdır. Amma edə bilərdi. Çünki daim onlara gəlirdi axı. Deyə bilərdi ki, gedin, araşdırın, dəqiqləşdirin, baxın, Allahın adını zikr edirlər, etmirlər. Yox. Zahirən götürdü ki, bunlara əgər əhli kitabdırsa, hətta deməli, Allahın adını zikr edib etməmələrini bilməsən belə yeyə bilərsən. Amma görsən ki, bir əhli kitab Allahın adını zikr etmədən kəsirsə və ya İsa'nın adını zikr edərək kəsirsə, bunda alimlər ixtilaf edirlər və səhih də budur ki, deməli, yeyilməli deyil, əgər öz gözündən görsən, istisnalı. Deyəcəksən, alimlər nə ixtilaf edib? Sadəcə olaraq, bəzi alimlər olublar, qədim alimlərdən, məsələn, Abdurrahman Avzayi, deyib ki, hətta İsa'nın adını çəksə də yeyə bilərsən. Çünki Allah subhanətə icazə edir, bu batildir, şək yoxdur. Sadəcə olaraq, o ayiyə görə. Çəkilmək məsələsində yaxşı olar, məsələn, bu tüfə sizin İndiki vaxtda da şeyh... Didanatidir, amma gələk yemirsən, deyirsən, xış qalasın, nə biləmi? Çəkilmək məsələsi belədir ki, çəkilmək məsələsi belədir ki, o məsələdə, yəni, yahudi, xristiyan və özünü İslama nisbət edən, namaz qılmayan, məsələn, dinini yaşamayan müsəlman arasında
Ola bilsin, bəlkə də hardasa nisbətdə fərq olsa da, ola bilsin, bəzi hallarda o da fərq olmur. Amma çəkinmək məsələsi belədir ki, çəkinə bilərsən. Sadəcə bunu qayda kimi qoya bilmərsən. Başqalarına bunu, yəni, necə deyim sənə, yəni, qayda kimi qoya bilmərsən. Çünki şəriətdə qayda nədir? Bu halaldır, bu icazəlidir. Amma istəmirsən yemək, Çıxmasa deməsə də yalan. Çəkinirsə, adını nə qoyub çəkinir? Mən onu deyəcəm. Adını nə qoyub çəkinir? Dəlil nədir ki, deyirsən, çəkinə bilərsən. Amma sən deyirsən, pisdə, orada deyirsən, məsələn, zahsızlar. Orada deyir ki, donatindən mi? Deyir ki, deyir ki, biz millətli yiyin. Aydın mı? Pisdəyim, misal üçün. Bəli. Donatindir. Mən sən dedim axı, mən sən dedim ki, sən yiyə bilərsən. Amma bir adam deyir ki, mən çəkinirəm, yemirəm. Çəkinə bilər, çəkinə bilər. Ehtiyat edir. Yox, yox. Ya burada kimsə sahib. Sadəcə ad qoya bilmərsən. Onda sən deyə bilərsən ki, məsələn, ehtiyat edir, çəkinir. Məsələn, nə mənada ehtiyat edir? Məsələn, deyə bilər ki, tutaq ki, bəzi alimlər deyiblər. Məsələn, deyə bilər ki, indiki xristianlar, indiki yahudilər əvvəlki əhl-i kitab kimi deyil. Əvvəlki Allah Rəsulunun zamanında əhl-i kitab dinlərinə əməl edirdi. Onlar Allahın adını zikr edirdilər. Bugünkü əhl-i kitab əməl etmir. Yəni əksəriyyət olan budur. Hə, bu babdan ehtiyat edir. Edə bilər, amma qayda kimi qoya bilmək. Çünki əslində bu söz özü var, ha, məqbul söz deyil. Çünki bu ayə ki var, ayə, hansı ki yahudi kitab əhli var, bunun hökmü qiyamətə zən baqidir, qalır. Nəsx olunmuyub. Yəni, bugün sən kitab əhlindən kimdənsə evlənə bilərsən, o sual. Yəni, halal haram başqa şeydir, əxi. Kimisə ehtiyat etməsi başqa şeydir. İndi biz yemək məsələsini deyirik, evlilik məsələsini də gətirə bilərik. Sən bugün ged, Nə qədər alimdən soruş, heç kəs sənə məsləhət görməyəcək. Şeyx Albani, məsələn, kasetlərində danışırdı. Bu məsələlərdə yeri gəlsə, Şeyx Albani bu məsələlərdə xuluf edənlərə daima rəd verməsi ilə məruf olan alimdir. Amma görürsən ki, nikah babında heç vaxt məsləhət görmür. O şəri hökmü bilmir və ya deyir ki, belə bir hökm yoxdur və ya deyir, haramdır. Yox, ehtiyat babından. Deyir, çünki sabah sənin uşaqlarının tərbiyəsini qoruyacaq. Çünki o səninlə ailə quranda öz dinində qala bilir axı. Sabah uşaqlarını tərbiyələndirəcək öz dini üzərində. Bunun adı nədir? Ehtiyat deyə yox. Ehtiyatdır. Amma şəriətin hökmü qalır. Necə? Sən ehtiyat etdin, çəkindin. Hə? Və başqa qardaşlara da məsləhət gördün ki, qardaş, ondan sonra get bir müsəlman bazı ilə evlən, ibadət əhli, hə? Hətta övladların üçün tərbiyə verəcək, yaxşı müəllim olsun, ana olsun. Bunu edə bilərsən özün və nəsihət. Amma hökm olaraq deyə bilərsən, haramdır. Deyə bilərsən. Yox, çünki Allahın halal etdiyini haram etmək heç kəsin öhdəliyində deyil və qiyamət gününəcəndə bu hökmlər öz qüvvəsindədir. İxtiyarımız varmı ki, məsəl üçün, bitirəcək inşallah, o ixtiyarımız varmı ki, məsəl üçün, tam ki, aramızdan biri ət yeməsə, ondan qəsdini soruşaq. Soruşa bilərikmi ki, yəni ki, ehtiyac yoxdur, elə şeylərdə xırdasılıq eləməyə ehtiyac yoxdur. Çünki, üzr istəyirəm qardaşlar, çünki insanın əqidəsi, insanın mənhəci, haqq üzərində olub-olmaması, bunu ölçülmür. Əgər doğrudan da onun problemləri varsa, onsa problemləri var, ət yedi yemədi. Problem buradadır, qəlbdə, əqidədə. Bu, adi fikri bir məsələdir. Bu, adi fikri bir məsələdir. Onda doğrudan da problem varsa əqidəsində, o onsa zahirdə özünü cürbəcür formada üzə çıxaracaq. Ət olmur, nə olur olsun. Bu, başqa məsələdir. Amma mücərrəd olur, qardaşdır, əlhəm də əhlüsünə əqidəsi üzərindədir. Bu insan Yəni, heç bir problemi yoxdur bu adamın. Sadəcə bu məsələdə ehtiyat eləyir. Mənim nə işimə gedib ondan mən hökmünü soruşum və nəsə edim. Və bəzi ədəb bağları var ki, ona əməl olunmalıdır. O da nə? Onu qeyd eləmək vacibdir, qardaşlar. Məsələn, mən tutaq ki, bu məsələdə ehtiyat eləyirəm. Bu məsələdə ehtiyat eləyirəm. Baxıram, məsələn, bir qardaş heyvan kəsəndə və deyirəm ki, bir qardaş ibadət əhli, məsələn, deməli, qurban kəsir, qəssabdır, xeyri ona verirəm, misal üçün. İndi sabah mən gəlmişəm bu qardaşın evinə. Bu qardaş belə davranmır. İndi sabah mən qardaşın evinə qonaq gəlirəm, qardaş qabağıma yemək qoyur, yemək ətdir. Mən bundan soruşmalıyammı, soruşa bilərəmmi, ədəbdəndirmi ki, ki, qardaş bunu hardan almışsan, kim kəsib, çünki özüm ehtiyat eləm, xeyr, ədəbdən deyil. Ona qədər İmam Əhmədin Musnədində hədisdə gəlir ki, qardaşımın süfrəsində oturduğun, yediyindən ye və içdiyindən də iç. Bu barədə ondan heç nə soruşma. Bu, Allah subhanətlə bizə lütfüdür. Bu, Allah subhanətlə bizə lütfüdür, genişliyi bunu daraltmayın. Ona görə, deməli, əvvəllər biz bilirik ki, bu namazlar ki var idi, namazlar. Namazlar, 4 rükətli namazlar. Yəni, bütün namazlar 2 rükət qılınırdı.
Namazlar əvvəl 2 rükət qılınır, sonra artırıldı. Zöhr, əsr, işə 4 rükədə, məğrib 3 rükədə. Və deməli və lakin sahabələr döyüş zamanı qorxu, təhlükə olanda namazları qısaldırdı. Bu da səfərə görə yox, səfər olmasın. Bu döyüşə xasdır. Qorxu namazı deyirlər buna. Döyüşə xasdır, döyüş. Yəni, səfərlə əlaqəli deyil, ha? Ola bilərlə şəhərin içərisində kafirlər gəlsin, müharibə olsun. Buna deyirlər salatul xov, qorxu namazı. Quranda da zikri olunub, sünnədə də qısaldır. Namaz qısalır, 2 rükət qılırsan, 4 rükətdə olanlar. Amma qorxu aradan getsə, əminəmanlığa çıxsan, namazı tam qılırsan, yoxsa tam qılırsan da, bu ayədir. Bu ayədir və sonra Peyğəmbər sallallahu aleyhi və sələm buna əlavə olaraq sahabələrə icazə verdi ki, səfərə çıxanda da namazları qısalda bilərsiniz. Ömər ibn Xattab gəldi, dedi ki, ey Allahın Rasulu, biz səfərə çıxırıq, namazları qısaldırıq. Amma əminəmanlıqda yıxaxı, qorxu yoxdur. Yəni, ona qiyas elədi. Ayrı-ayrı şeylərdir. Yəni, əminəmanlıqda yıxsa, heç bir təhlükə yox, heç bir çətinlik yox. Yəni, elə 2 rükət qılmayaq da, qoy elə 4 rükət olsun. Allah Rasulü nə deyir? Deyir, ey Ömər, bu Allahın sizə olan sədəqəsidir. Allahın sədəqəsini qəbul edin. Aydındır. Yəni, lazım deyil. Ona görə Allah subhanahu taala buyurur ki, hələ kəl mütənəddiun. Allah Rasulü buyurur ki, həlak oldu dində xırdasılıq edən. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, bu ümmətin ən şərli olanları o kəslərdir ki, Allah bir məsələ barəsində hökm bildirmir və bir məsələ barəsində qapını geniş tutur. Hədsin, yəni mənası budur. Və kimsə gəlir, o məsələ ilə əlaqəli xırdasılıq edir. Başlayır xırda-xırda suallar verməyə və onun səbəbi ilə o məsələ haram olur. Və bu insan məxluqatın ən şərli olanlarındandır. Niyə? Allahın açdığı geniş qapını bağlayır. Bu, Allahın sünnətidir. Ona da fikir ver, Allah subhanətə Allah yahudilərə nə demişdi? Demişdi ki, buzov kəsin. Götürüb bir dənə inəyi kəs də Allah əmr edib. Onlar nə inədilər? Xırdasılıq elədilər. Dedilər ki, vəsfi nədir? Sənə vəsfi lazımdır. Yaşı nədir? Rəngi nədir? Onlar da hər dəfə soruşanda fikir versəz, Allah subhanət Allah çətinləşdirirdi. Onlar hər dəfə, indi belə zahirən baxsaq, neynirdilər ki? Dəqiqləşdirirdilərdi. Yəni, bunlar məsələn, belə zahirən baxanda, yəni özlərində bəhanə var ki, biz Allahın əmrini yerinə yetirmədə, yəni dəqiqliyi xoşlayırıq. Amma Allah sənə bunu əmr etməyib, bax, Allah sənə bunu əmr edib ki, götür, inək kəs, başqa şey deməyib. Başqa şey deməyibsə, olduq ki, nə icra elə. Onlar başladılar xırdasılıq eləməyə, hər dəfə bir sual verməyə və Allah subhanət Allah da onlar hər dəfə sual verdikcə onlar üçün nə edirdi? Çətinləşdirirdi. Və bu da dinin qayələrindən deyil. Şəriətdə maqasudu şəraiyyə deyilən bir şey var. Şəriətin məqsədləri. Şəriətin məqsədlərindən birisi, necə hədisdə gəlir, asanlaşdırın, çətinləşdirməyin. Allah subhanət Allah buyurur ki, Allah sizin üçün çətinlik yox, asanlıq istəyir. Ona görə o şeydə ki, şəriət genişliyi qoyub, onu daraltmaq lazım deyil.